Əvvəlcədən onu deyim ki, bu sinif bir avtomobil üçün belə bir qiymət inandırıcı deyil, amma realdır. Çünki yenilənmiş Manjaro 51.900 manatdır. Mühərrik kiçili 1.5 turbo şarjlı olsa da performans artıb, çünki hibrid texnologiyası var avtomobildə. Üstəlik, sərfiyyat da 4.3 litrə düşüb, özü də 92 benzinlə. Öncəki Manjarodan fərqli olaraq artıq müasir 3 pilləli DHC sürətlər kutusu var ki, həm elektrik, həm benzinlə işləyir. Ümumiyyətlə, yeni Manjaro Geely və Volvo'nun birgə hazırladığı CMA platformasında yığılmış bir SUV-dir. Üstəlik, bunu avtomobilin bir çox detallarında da görə bilərik. İnteryerə baxdığımızda 2 rəngli sükan, sürücü alətlər paneli ilə yanaşı sərnişinlər üçün 2 əlavə displey, simsiz şarj cihazı, 540 dərəcə kamera və bir sıra özəlliklər də mövcuddur. Arxa hissədə isə sərnişinlər üçün geniş və rahat bir interyer var. Diz və baş məsafəsindən də bunu görmək olur. Qısacası, bu əvvəl tanıdığınız Manjaro deyil. Ətraflı məlumat üçün Geely Azərbaycana müraciət edə bilərsiniz.